Abu Hamza Sumalı duasının şərhini elirdik. Və duada bir yerə gəlib çatdıq ki, həmən duada İmam Səccad tövsiyə edir bizlərə, belə danışaq Allahla, Allahla belə ünsiyyət quraq. Birinci Allahı tapaq. Tapandan sonra ona tərəf hərəkət eləyək. Ona tərəf gedək. Hətta İmam Səccad tövsiyə edir, nəinki get, ona tərəf qaç. Tələs. Haribun mink iləyik. Mən sənə tərəf qaçıram. Səndən sənə qaçıram. Qaçmaq, sürətli hərəkət, ləng hərəkət yox. Dayanma, tez hərəkət elə Allaha tərəf. Necə ki, Quran-ı Kerimdə ayə var. Allah buyurur, Sariu ilə məğfirətin min Rabbikum. Allahdan olan bağışlanmağa tərəf sürətlə hərəkət edin. Sürətli olun. Bu dünya yoldur. Bu dünyada nəinki get. Sürətlə hərəkət elə. Ama başqa ayda buyurur, Fəstəbiqül xeyrat. Nəinki sürətlə hərəkət elə. Bir-birinizi ötün bu yarışmada. Bir-birinizlə yarışmaya daxil olun. Bir-birinizi keçin qabağa. Nədə keçin qabağa? Maddi məsələlərdə. Maddi məsələlərdə bizə deyiblər, bəhsə-bəhsə düşməyin. Onun filan maşını var, məndə də filan maşın olsun. Onun filan telefonu var, məndə ondan yaxşısı olmalıdır. Bu bəhsə-bəhsdən söhbət getmir. Ya xanım baxır rəfiqəsinə, on paltar giyinir, bahalı, mən ondan da bahalı giyinməliyəm. İnsan bəzi vaxtlar o qədər cılızlaşır ki, maddi məsələlərdə başlayır bəhsə-bəhsə düşməyə. Filan kəs filan restoranda oturub yemək yiyibsə, mən də onun acığına oturacağım, filan restoranda yemək yiyeceğim. Biraz da cılızlaşıb şəklində bölüşəcək ki, bax, mən də burada oturmuşam. Çox cılızdır bu insanlar. Bu yaşam tərzi deyil. Bu həyat deyil. Bizə deyiblər, bəhsə-bəhs düş. Mənəvi məsələlərdə. Fədakarlıqda bəhsə-bəhs düşün. Təvazukarlıqda bəhsə-bəhsə düşün. Dinə xidmətdə bəhsə-bəhsə düşün. Qoyma səndən tez bir nəfər düşsün, xidmət eləsin qabağa. Sən qabağa keç. Nəinki xidmətdən qaç, xidmətə qaç. Sən düş qabağa. Bu məsələlərdə bizə deyiblər bəhsə-bəhsə düşün. Hətta o qədər bəhsə-bəhsə düşün ki, keçin qabağa və insanların əlindən tutun, çəkin apar özünüzdən Allaha tərəf. Bu həddə gəlin çatın. Və cəalni lilmuttəqinə imamən. Allah Quran-ı Kerimdə İbrahim Peyğəmbərin adından belə danışır. İbrahim Peyğəmbər deyir, Ya Rəbbəl Aləmin, məni təqvalların qabağında qərar ver. Bu təkəbbüranə söz deyil. Bunun mənası budur ki, mənəviyyatda bir həddə gəlim çatım ki, nəinki yalnız özümü qutara bilim bataqlıqdan, insanların əlindən tutum, bataqlıqdan çıxardım, Allaha qovuşdurum. Mənası budur. Nəinki İbrahim Peyğəmbər təkəbbürlük eləyir, məni öncül qərar ver, xeyl. Yəni o qədər gedim qabağa ki, insanların əlindən tutum, çəkə bilim Allaha. Bu həddə gəlim çatım. Kiçik ruhiyyənin sahibi olmayayım. Və duada mühüm məsələlərdən biri də bu idi ki, İmam Səccad bizə, bunu deyim an sizə, duanın sirlərini öyrədir. O sirləri öyrənirsiniz siz bu günlərdə, mən hiss edirsiniz yoxsa yox. Bu sirlər hamının əlinə düşməz. Açarları verirlər sizə, duanın açarın. Yəni, belə aç qapını. Deyir, dua eləyəndə, Allahın huzuruna gedəndə, Allahı borclu görüb getmə. Dünən dedim bunu. Ona tərəf gedəndə qürurlanma, gəlirəm, mən sənin huzuruma ibadət edirəm. Bu halda yox. Dua eləyəndə qürurlanma, qürurunu, o mənfi mənada olan qürurunu sındır sonra dua elə. Utanc hissi ilə dua elə. Duanın bir sirri. Bugün yadda saxlayın. Utanc hissi ilə dua elə. Layiq olmadığım halda gəlmişəm huzuruma, dua eləyirəm. Bu halda dua elə. Bu halına ged Allahın huzuruna. Ondan sonra bizə necə danışır İmam Səccad? Necə ki, Moizənin əvvəlində duanı oxudum bir hissəsini. Deyir, Allahım, sənin acığın gəldiyi şeyləri icra eləməklə,
Sənin acığın gəldiyi məsələləri icra etməklə yanaşı, səndən nəsə də istəyirəm. Çox iş görmüşəm sənin acığına gəlib, onları etmişəm, bu azmış kimi nəsə də istəyirəm. Bu cürəti tapmışam mən, bu cürəti. Amma bir sən sonra nə deyir? Deyir, bu cürəti bir sən necə tapdım, ya Rəbbəl aləmin? Amillərin saymağa başlayır. Necə cürətdəndim mən? Bax, dua eləyirəm. Mən cürətdənmişəm Allahın zorunda. Min dənə günah eləmişəm, indi hacət də istəyirəm. Bu cürətdir yoxsa yox? Min dəvə sənin qəlbi sındırmışam, indi gəlmişəm, sənə deyirəm, xahiş edirəm, mən filan işimdə mənə kömək elə. Bu cürətdir yoxsa yox? Cürətdir. Məsə bu cürəti haradan tapdım mən? Allaha cavab verir olsun. Deyir, cuduke və kərəmuk, birinci amil. Sənin səxavətün və kərəmün məni cürətləndirdi. O qədər kərimsən ki, mən cürətləndim, hacətlə istəyirəm. Mənə bu ayağa qaldıran, əllərimi göyə qaldıran sənin səxavətün və kərəmindir. Kərəm yəni nə? Kərəm yəni alicənablıq, böyük himmət. Kərəm yəni mən layiq olmadığım halda qarşı tərəfin məni bağışlaması. Buna deyirlər kərəm. Deyirlər filan kəs kərim insandır. Bizə deyirlər kərim insan olun. Bu sizdə hədislərdə tövsiyə edib, kərim insan olun. Kərim nədir? Özlə də izah da veriblər. Kərim insanın hansı xüsusiyyətləri var? Sən kərim olsan, Allah sənə qarşı kərim olar. Kərim insanların xüsusiyyətlərindən danışanda, məsələn, xüsusiyyətlərin yazmışan bir neçə xüsusiyyətin İmam Həsən əleyhissalam buyurur, vələ ita qəbilə sual. Kərim insanın xüsusiyyətlərindən biri budur ki, bir şeyi sənə əta eləyəndə, nə isə sənə verəndə gözləmir ki, gəlib istəyəsən verəsin. Gözləmir onu. Deyir, buyur. O bilir sənin zəhnindən keçdi, deyir, buyur. Gözləmir gəlib qapısını döyəsən. Qapı döyməmiş, özü sənin qapı döyür. Quranda da ayədir. Buyurur, fi əmvalihim haqqun lissaili vəli məhrum. Malımızda, mülkümüzdə iki qrup insanların haqqı var. Birinci qrup insanlar qapfuzu döyürlər, ikinci qrup insanlar o qədər iffətlidirlər, utanırlar, gəlib qapfu döyə bilmirlər. Onun qapısını sən döyməlisin. O qədər iffəti var, gəlib utanır da sənə deməyə. Onun qapısını sən tapmalısın. Kərim insanın xüsusiyyəti budur. Qapını axtarır, tapır. Ələləyissalam buyurur, kərim insanın xüsusiyyətlərindən biri budur ki, o xidmət eləyəndə xidməti özünə borc bilir. Xidməti özünə borc bilir. Mən sənə xidmət edirəm, borc bilirəm. Mən xütbə eləyirəm, sənə borc bilirəm xütbə eləməyə özümə. Bu hal yaranmalıdır. Hamı da indi ərədə bir cür. Biz nə qədər mühüm məsələdir. İnsan xidmət eləyəndə, özünə borc bilib xidmət eləyəndə daha təşəkkür gözləmir. Mən borc bilirəm sənə xidmət eləməyə, niyə təşəkkür gözləməliyəm sənə? Bir şey ki, mənim borcumdur bunu eləməliyəm, gəlmişəm səndən borcu alıram, hələ gözləntim də var ki, sən mənə təşəkkür elə, belə şey olar. Gəlmişəm səndən pulu istəyirəm, sonra da gözləntim də budur ki, gedəndə mənə təşəkkür eləyəsən, yanmışam sənə baxıram, sən isə niyə baxırsan mənə, gözləyirəm ki, sən təşəkkür eləyəsən, belə şey olar. Mən borc bilsəm sənə xidməti, səndən təşəkkür gözləməyəcəm. Mən borc bilsəm sənə xidmət eləməyi, sənin yaxşılığı gözləmədən yaxşılıq eləyəcəm sənə. Da gözləməyəcəm, mənə yaxşılıq eləsə o yaxşılıq eləyəm. Borcumdur mənə sən yaxşılıq eləmək. Bu cəmiyyətdə bu abava yaransa nə olar? Təsəvvür edirsiniz. Hamı özünə borc bilir xidməti. Təşəkkür də gözləmirik. Bizim həyatımız qaraldan amil bir üstünədir. Həyatımızın şirinliyini, ləzzəti alan amillərdən biri bir üstünədir. Təşəkkür gözləmək. Edirəm yaxşılıq, təşəkkür gözləmək. Eləmir də qardaşı təşəkkür mənə, ürəyim sıxılır. Bir xanım təşəkkür edir, bir xanıma xidmət edir, yaxşılıq edir, təşəkkür gözləyir. Görür, bu da eləmir, ürəyim sıxılır. Yəni, kişi xanımamızın. Ürəyimiz daralır. Bu niyə belə elədi? Əl-əli xüsus pik nöqtəsi bir üstünə vaxtı. Yaxşılıq eləyirəm, gözləndim, təşəkkürdür, müqabilində mənə pislik eləyir. Onda aləmdə idi bir-birinə. Ürəyi partlayır, yatab yatırdı. Həyat qaralır, şirinliyə getdi. Amma bu baxışla girdim içəri, bu baxışla yaşayıram ki, borc bilirəm sənə xidmət eləmək. Gör, nə qədər gözəlləşir həyat, nə qədər şirinləşir həyat.
Möhür düzürsən, məsciddə indi əyləşmişim misal çəkinəm. Möhür düzəndə niyyətim budur ki, düzürəm elə Allah'a xatır. Daha məsələn gözləyim ki, o möhür düzəndə bir nəfər də gəlsin, çox sağ olun möhürü düzdün. Yox, elə halım yoxdur, o düşüncə ilə deyil. Ona rahat yaşayıram mən, gözəl yaşayıram. Bak bu cür nə? Hamı bu halda, həkim xəstəni müayinə edir, müalicə edir bu halla. Müəllim tələbəyə dərs deyir bu halla. Hamı bu halla. Və insan bu hala gəlib çata bilər, insan özü də kərim ola bilər. Bizim Peyğəmbərimiz kərim idi. Bir nəfər müşrik diyandı qabağında, əlində qılınc Peyğəmbəri tək tutdu. Peyğəmbərin qılıncı üstündə yoxdur, qılıncı çıxartdı Peyğəmbərin üstünə, müşrik. Qayıtdı, məniyəm nə o ki? Müşrik Peyğəmbərə dedi. İndi sənə kim xilas eləyə bilər? Əlimdə qılınc, sən qılıncsız. Neyinə bilərsən mənə? Peyğəmbərin cavabını deyim, bir kəlmə. Dedi, Allah, Allah, Allah deyən ki, bunun əlindən qılınc düşdü yerə. Peyğəmbər götürdü qılıncı yerdən. Dedi, məniyəm nə o ki? İndi səni kim qutara bilər mənim əlimdən? İndi sən cavab ver. Mən Allahım var, bəs sənin kimin var? Mən çətinliyə düşəndə Allah deyə bilərəm. İndi sən kimi çağırsan, bütünü çağıracaqsan? Bütün gəlib səni xilas eləyəcək? Dostlarına güvənirsən? Hanı dostların? Kimə güvənirsən? Cavaba bax müşrikdə, o da çox dəqiq bir dənə cavab verdi. Peyğəmbər deyir, kim xilas eləyəcək səni? Qayıtdı kərəm o ki, sənin kərim olmağın kifayət edir. Sən kərim insansan. Sən mənimlə mənim kimi davranmarsan ki. Peyğəmbər baxdı, bağışladım, get. O bizim Peyğəmbərdir. Yəni kərim olmaq olar. Olmaq olar, biz istəmirik olaq. Biz bu hala gəlib çata bilərik, istəmirik də belə olaq. Belə yaşamaq istəmirik bir sözlə, deyinəyək. Çox ayıb. Gözəl dəyərdir də bu əlimizdən çıxıb dəyərlər, belə uzaqlaşmış belə hallardan, çox təəssüf. Bəli, burada bir nöqtə də var, o da budur ki, görün Peyğəmbər hansı həddə gəlib çatıb ki, düşmən də bilir ki, o kərim insandır. Həm dost bilir, həm düşmən bilir, qeyri müsəlman da bilir ki, bu kərim insandır, gözəl insandır, dəyərli insandır, təvazukar insandır. Biz bu halı ətrafımızda yarada bilməmişik. Biz bu halı məscidin içində elə yarada bilməmişik. Biz bunu öz namaz qılan halda namaz qılanlar içində yarada bilməmişik. O ki, qaldıb çıxaq biraz da dairəni aşaq, gedək məsələn, tutaq bir namaz qılmayanla bu cürlə, ya məsələn, heç Allahı tanımayan bir insanla. Biz bir Allahı tanımayan insan görəndə öyle bir sanki bəzəri öldürmək istəyir ona. İndi tanımır, izah elə çatdır, məhəbbətlə davran, mehriban ol, izah elə də. İndi bəli, o da qəsdi qərəzli insandır, ona qəlbimizdə ona qarşı kin də olacaq, nifrət də olacaq, islah olmayandan sonra öz yerində. Amma da yolu həmişə bu deyil ki. Əl-Əl-Əs-Salam buyurur, kərimin xüsusiyyəti nədir? Üçüncü xüsusiyyət deyirəm sizə. Əl-Kərim izə vədə vəfa. Kərim insan vədə verəndə vəfalı olar. Burasını hamınız qəşəyin bilirsiniz. Davamına baxın. İzə təvaədə əfa. Vədə verəndə kiməsə vəfalıdır. Kimsə ona vədə verəndə əff eləməyi bacarır. Bu yoxdur. Biz tələbkarıq. Söz vermişsən 5-də, 5-də burada ol. Qutardı getdi. Kərim insanın xüsusiyyəti budur ki, özü kiməsə vədə verdi, 5-də görüşəcək, 5 tamam oradadır. Amma qarşı tərəf ona söz verdi ki, 5-də gələcəm, birdən 6-nın yarısı gəldi, əfa, əffələməyi bacarır, deyir, bağışladım sən. Da başına vurmur ha, bağışladım səni. Öz haqqına nisbət mülayimdir. Yəni, öz haqqından keçməyi bacarır. Başqasının haqqına nisbət çox dəqiqdir. Sən haqqı tapdalaya bilmərəm. Amma sən eləsən, mən keçərəm. Baxış bu deyil, ha. Sən keçən dəfə mən gələndə biraz, sən gələndə gecikmisən, mən də gəldim, gecikdim, yaxşı elədim. Bu deyil, baxış. Sən belə olmasan, mən də belə olacam, yox. Kərim insan belə olur. Kərim insan başqa cür olur.
Deyir Allah'ım, cürətlənmişəm, dua edirəm. Bu cürəti hardan tapmışsan bəndə? Sənin kərəm və sığındım. Gördüm çox kərim Allahsan. Gördüm elə gözləyirsən ki, mən gəlim, mən də gəldim. Sonra ikinci amil nədir? Allah ikinci amilin deyim sənə. Və uddəti fi şiddəti məqilləti həyai. Utandırıcı sözdür. Cavab budur ki, ikinci amil niyə cürətləndim, gəldim qapıva? Ona görə cürətlənim, qapıva gəlmişəm ki, elə bir çətinliyə düşmüşəm ki, heç kəs məni xilas edə bilməz. Uddəti fi şiddəti. Elə çətinliyə düşmüşəm ki, başqa yolum yoxdur mənim. Heç kəs məni xilas edə bilməz. Elə bil ki, bir nəfərlə düşmənçilik eləmişsən, bir xəstəliyə duçar olmuşsan, deyirlər ki, sənin xəstəliyin, dərmanın bir dənədir, o da filan kəsdə. Onunla da düşmənçilik eləmişsən. Dursan gelsen onun kapısına. Niye gelmesin kapına? Vallahi daha başka yolum yoktu. Neyim düşmən de olsa sen kapıya gelmeliyim. Deyir Allah'ın danışında böyle danışın. Allah'ın danışmırsınız dualiyyada. Ne oddeti fi şiddeti ya Rabbel alemin. Getir çetinliği bir dilen. Elə bir çetinliğe düşmüşem ki çıxa bilmirəm. Elə batağılığa düşmüşem ki. İndi istər maddi, istər mənəvi. Allah elə günah eləmişem ki məni heç kəs xilas edə bilməz. Ne inirəm də alınmır da? Ne inirəm də alınmır? Qutara bilmirəm özümü də bəladan. Başqa ne inim ay Allah? Hani gedim, çıxım gedim buradan da. Düşmüşəm də çətinliyə də indi. Gəlmişəm sənin qapıva. Başqa bir şey tanımıram. Üçüncü amil və axırıncı amil. Niyə gəlmirsən bəndə? Allahumma entəl qail və qovluqə haqq. Və vaadu kələ sidq. Niyə gəlmişəm ya Rəbbəl aləmin? Sən demisən, gəl ona görə gəlmişəm ya Rəbbəl aləmin. Bitti. Özün deməm sən gəl. Gəlmişəm de. Sən axı bu gəl əmrin vermişsən mənə. Sən mənim boynuma qoymamsan ki, ürəyin istəsə gələrsən, ürəyin istəməsə gəlmə. Sən mənə belə bir hal qoymamsan ki qabağıma. Tövbəni istəsən elə istəmirsən eləmi? Yox, sən mənim boynumda vacib hökum qoymuşsan ki, tövbə elə, gəl mənim qapıma. Allah, mən də bugün eycən, itaətsizlik eləyə-elə sənin əmrindən çıxmışam. İndi birindən də çıxım, demirsən, gəl, bunu da eləməyim. Heç olmaz qoy, bunu eləyim də, gəldim. Allahla danışmağın o üslubunu öyrədir, necə söz deyəsən, harada nəyi deyəsən. Da alınmır da, başqa neyini yə bilərdim, ya Rabbəl aləmin? Bugün isə itaətdən çıxmışam, günah eləmişəm. İndi yenə də itaətindən çıxım, sən deyirsən, gəl, mən deyim, gəlmirəm. Mən kiməm ki, deyim, gəlmirəm. Gəldim, ya Rabbəl aləmin. Mən cürətləndim. Üç amillə. Sənin kərəmin məni cürətləndirdi. Çətinliyə düşdüm, o mənə cürət verdi. Və bir də özün dedin, gəl, mən gəldim, bu mənə cürət verdi. Allah bizi həqiqi bəndələrindən qərar versin, inşallah.